42-ci kvartalın 16 nöri yatakhananın sakinleri indi Sumqayıt şəhər icra hakimiyyətinin qarşısına gəliblər və icra başçısından kömək diləmək üçün. Xanım buyurun, bax bura gəlməklə məqsədimiz. Salam əleyküm, bir də bizim bura gəlməkdə məqsədimiz, bizim səsimizə səs vermirlər. Yenidən gəlmişik icra hakimiyyətinin binasının qarşısında, yenidən həmin icra hakimiyyətində bizə baxan qurumlara müraciət edəcəyik. Sizin yanınızda görək bizə kim qapatacaq və kim nə vəd verəcək. Bizim təkliflərimizə, bizim yaşadığımız binanın vəziyyəti haqqında, bizim düşdüyümüz o vəziyyət haqqında görək bizə nə vəd verəcəklər. İllərdir bizə vəd verə-verə gəlirlər ki, həqiqətən də sizin binanız köçürüləcək, köçürüləcək, amma hələ ki bir şey yoxdur. Dediklərinə görə də biz çox çəkiliş çağırdığımıza görə, çox intervyular zatlar verdiyimizə görə, onların əleyhinə danışdıqlarımıza görə icra başçısı bizim binamızı prinsipə salıb bizi qəbul eləmək istəmir. Onun üçün də biz öz şikayətlərimizi eləməyə gəlmişik. Qardaş, biz ikinci mərtəbəyə çıxıb, biz hələ çəkiliş burada danışırıq ki, kimə qurumlara gəlmiş, niyə görə? Biz şikayətimizi eləməyə gəlmişik. Mən deyərəm ki, mən sizə. Neçə ildir müraciət? Neçə ildir müraciət edirsiniz? Bəlkə bir 6 ildir müraciət edirik, heç kim baxmır müraciətimizə. Bəli, deyirlər ki, biz buranı təmirə getməliymişik, biz təmir eləməyə qoymurmuşuq o binanın vəziyyətini. Gördünüz o vəziyyəti. O vəziyyətdə biz o binanı çəkilib təmirə qoymamışıq, gəlib təmir eləyəcəklərmiş bizi dəfələrlə. Biz də gəlib bura getməkdən uşaq yorulmuşuq. Biz yorulduq, bilmirəm ta onlar yorulub mu, yoxsa yorulmuşuq. Dəfələrlə biz olmuşuq, şikayətimizə baxan yoxdur. Polislər çağırıb bizi qovalayıblar burdan. Bəli, indi polis gəlib ki, niyə burada durmuşsunuz, niyə siz gəlib bura bizə demədən burada çəkiliş eləyirsiniz. Biz gəlmişik öz şikayətimizi eləməyə. Uşaqlarım bax orada ciyər xəstəliyi tutdu. Öldü, indi də özüm xəstəyəm ciyərdə. Hə, havasızlıqdan, nəmişlikdən, yaman günə qalmışıq. Evimiz bütün gömbüklər, gördünüz özü, çəkilişimizi çəkdik. Dəfələrlə də olmuşuq. Dəfələrlə şikayətə gəlmişik. Bizi polislərlə qovalayıblar, şikayətimizə baxmayıblar. Xahiş edirik lazımi qurumlara, bizim səsimizə səs versinlər. Görək bu vəziyyətlə nə zaman azan yaşayacaq. Qətirdən birdən zəlzələ olsa, biz uçacaq altında qalacaq. Kim baxacaq bu vəziyyətə? Bizim arxamızla kim ağlayacaq? Kim dartıb çıxardacaq? Biz zəlzələ deyirsiniz, olacaq. Amma olacaq. Zəlzələdən öncə binam sağ tərəfi. Sol tərəfi də yerdədir, çünki çökür. Özü yerdədir. Suyun içindədir. Sistemləri binanın altına axır. Zirzəminə axır. Bir damcı da eləmişik. Dəfələrlə burada da olmuşuq. Şikayətimizə baxılmır. Rəsmi, yəni rəsmi neçə dəfələrlə yazılı surətdə. Neçə dəfələrlə eləmişik, xeyri yoxdur. Bizi qəbul eləmirlər. Dəfələrlə olmuşuq. Xanım, siz buyurun, özünüzü təqdim edin. Dəyərli izləyicilər, bura 100 man ailənin hamısı gəlmək istəyirdi. Biz dedik ki, bir-iki nəfər getsin, müraciət eləsin. Bəlkə qarşı tərəfin icra hakimiyyətinin xəbəri yoxdur. Buyurun xanım. Müəllimova Tərnas. Biz yenə də gəlmişik neçə dəfələrlə, bizi qəbul eləyən yoxdur burada. Gəlib istəyirik sözümüzü deyək, heç kəs çıxıb bizə cavab vermir burada. Biz də deyirik ki, yəni neçə ildir, 35 ildir orada yaşayırıq. İndi pis vəziyyətə düşüb bina, bina get-gedə çökür yerə. Biz də qorxa-qorxa yaşayırıq, uşaqlarımız var, bir otaqda 5-6 nəfər yaşayırıq, mümkün deyil heç cürə. Kanalizasiya xətləri hamısı yerə axıb gedir. Görürsünüz, qabul edirsiniz. Görək nə demək istəyirlər. Mən sizi çəkmirəm, mən vətəndaşı çəkirəm. Gəl gör, sən düşmüsən bura. Mən polisi heç vaxt çəkmirəm.